Kız Ramina Abbasova adı, o müğennidi bugün. Təbrik edirəm qardaşım, sağ ol. Böyük oğlan olasan, bilirəm sən evdə xanımın gözləyir. 100% indi sənin üçün nə hədiyyə hazırlayıbın? Qırğı, partlayır. Bura, evə qalx. Qalxsan evə, mən də hər şey hazır qonusunda. Gedim biraz da əl gəzdirim. Gəzdir, görüşürüz. Xəyanət ad günümü gözləyirdin, hə? Ad günümü gözləyirdin xəyanət eləmək üçün. Hə, cavab ver! Əzizim, nə danışırsan sən? Sənin ad günüdür bugün, düzdür? Hə, düzdür. Bu da sənin hədiyən. Surprise! Budur mənim hədiyən. Budur. Bunu mənə hədiyə edirsən sən. Hə da, tanımadım bunu. Bilirsən kimdir? Azərbaycanda ən tanınmış, demək olar nömrə bir masajistdir. Üzr istəyirəm, ağa. Aha, Natiqdir. Mən sadəcə biraz tez gəlmişdim ki, yoxlamaq istədim. Bu nədən masaj edir? Baxdım, görüm ki, super, əla. Öz işindən tam profesional aldım. İlahim, canım, həyatım. Oğlanlar, mən gecikirəm üzə. Birazdan konsert başlayıb, səhnəyə çıxmalıyam. Amma sizə xoş istəyətlər. Happy birthday to you. Ad günü mübarək. Mən oğlan. Ömür boyu başımı kəsələr, yerə qoyalar, qoymuram sən məni masaj edəcəksən. Başa düşdün? Xoşuma gəldi, gözəl. Sevgilimin hədiyəsidir. Xoşuma gəlmədi. Belə, nə düşünürsünüz? Dilara xanım, buyurun, bugün bu dəfə sizdən başlayaq. Açığı deyim ki, xoşuma gəlmədi. Xoşuma gəlmədi, dodağım qaçmadı. Nəsə bir məqamı gözləməyə çalışdım, təəccübləndirmədi. Və Raminaya müğənni sənəti vermişdik. O sənətin özü çox geniş imkanlar açırdı ki, daha maraqlı, daha gülməli və baxımlı bir vayn hazırlasın. Olsun ki, çalışmışdılar, amma senari çox zəifdi. Senari olmayınca ortaya bax belə maraqsız görüntü çıxır. Mən təəccübləndirmədi, yəni xoşuma gəlmədi. Açığı, heç xoşuma gəlmədi. Daha maraqlı, məsələn deyirəm. Ən azından sənətinə uyğun deyərkən, məsələn, olsun ki, belə bir müraciət ola bilər də. Müğənnilər hər zaman öz, belə deyək, tamaşaçısına, mənim tamaşaçım, mən dinləyicim deyə müraciət edir. Heç olmasa sevgilisinə dinləyicim, tamaşaçım. Mən tamaşaçım, məsələn, belə bir müraciət ola bilərdi, tutaq ki, saat sonra içində daha yaxşı senari hazırlamaq olardı. Mən beynimdə ən azı bir 5 variant var, hal-hazırda baxa-baxa beynimə gəldi. Amma ki, dramaturgiyası da çox zəif idi, oyun da çox, belə deyək, müğənni obrazı yaranmamışdı. Papusla danışmaq, hələ hər hansı bir obrazı yaratmaq deyil. Bu, çox rahat bir oyun tərzidir. Məsələn, mənim əzizim, xoş gəlim sən, mənim sənin adı günüm. Bunu hamı eləyə bilər. Amma lazım idi müğənninin xarakterini tapmaq. Bizim gözümüzün qabanda ən qədər müğənni var. Hərədən bir xarakter göstərsən, gözəl bir obraz yaranardı. Eləcə də içində senari yazmaq olardı. Sizə gələcəkdə uğurlar, amma bunu bəyənmədim. Aha, belə. Buyurun, əlavəniz var. Mən belə başa düşürəm ki, Ramina bugünləri bizdə SMS-də liderdir. Liderdir, bəli. Ona görə belə bir sücətlərlə çox, yəni ki, heyf ki, belə bir sücət, liderdə belə bir sücət olsun. Dilara xanımdan razıyam ki, ən azı mən başa düşmədim, niyə siz
bu mühənnidir. Yəni ki, bunun salonda işləyəndə, bərbərdə eləyə bilərdi, yəni ki, belə bir hədiyə, bilmirəm, hər bir peşənin sahibi onu eləyə bilərdi. Heç olmasa mən gözləyirdim ki, mən eşitdim Marilyn Monroe'nun mağnısını, elə bildim ki, indi məşğur bu Happy Birthday. Marilyn Monroe obrasıdır, düzdür, düzdür. Düzdür, amma mən görmədim Marilyn Monroe'nu. Mən gördüm hansısa SMS lideri olan Van Show'nun iştirakçısını. Amma Marilyn Monroe'nu görmədim. Heç olmasa burada mühənnidir. Ən azı mağnı oxumaq olardı. Bütün sujet mağnı ilə ibarət olardı. Ramina deyir, mənim səsim var. Ay, sağ ol, mühənli ya. Yəni ki, mühənnilər indi işsizdir, fonograma yazmaq olardı. Yəni, bu problem deyil. Əgər siz doğrudan da SMS liderisiniz. Yəni ki, o problem deyil, mağnı yazmaq. Bir də mən başa düşmədim, bu sizin vaynidir, yoxsa bu uşaqların. Yəni ki... belə deyim də, mənə bir insan ssenari haqqında kömək eləyib, siz də onu yaxşı tanıyırsınız, iştirakçı deyil, komanda içində də deyil. Burası adı deməyəcəm, efirdən sonra da deyərəm. Ha, siz mənə deyin, mən də biraz mütləq, öz iradını... Mütləq, efirdən sonra sizə deyərəm ki, mənə ssenari haqqında kömək... İradını bildirərəm ona. Mütləq. Yaxşı. Çox şokda olarsınız. Bəlkə bilə-bilə eləyib ki, bəyənməsinlər, müsiflər səni? Düzgün çıxmaz məncə. Məncə intriqa olsun, müsiflər də desinlər ki, wow. Çünki mən həqiqətən məsləhət aldım. Ssenaridə demişəm ki, ATV-də də baxmayaq, ATV-yə çıxıram, hər şey problem ola bilər. Mən iki dənə vayn çəkmişəm, ikisi də göndərmişəm. Birincini mənim ideyada bəyənmədilər. Bizdə vardı cenzura söhbətinə. Bundan sonra uca biraz sədə formanı çəkdim bu. Dedilər, ha, bu olar. Dedim, okey. Anladım. Rövşən müəllimə vəziniz var? Vaynın ssenari müəllifinin sizlə ədavəti yoxdur. Mən tanıdırım. Necə? İşitmədim sizi. Ədavəti yoxdur sizlə, ssenaristin. Mən sizə demişim ki də, yəni ki, iki cür çəkmişəm. İntriq aparmış sizlə deyirəm. Bəlkə qəsdən belə şey yazıb. Bu, baxıram burada Dilara xanımı təklif elədiyi o ixtisaslar ki var. Onların içərisində ən sulu, ən... Ümumiyyətlə, mən baxıram bu sənətlərə, elə bir Dilara xanımın elə bir şəxsi həyətidir. Motoristə gedir, müxəyyət sürücü açmaq. Bilirsiniz, o həyətdən götürüləndir. Yəni ki, onun problemləri bu insanlarla. Bir şey zəif olanda, baxırsan ki, biraz orada nəsə çatmır, biraz burada nəsə çatmır. Kontrast yox deyək, təzad. Birdən nəsə dəyişdi, gözləmədiyim birdən bir şey gördüm. Səsiniz yoxdur, səsiniz yoxdur, ondan istifadə eləyin. Bir müğənninin birindən xaiş eləyin. Bəlkə bizə deyərsiniz, biz əgər tanışınız yoxdursa, qoyun gəlsin, pərdənin dalında dayansın, sizin əvəzinizi oxusun, siz yalandan ağzınızı açın, belə təbrik eləyin. Nəsə bir şey ki, yəni təəccübləndirsin də bizi. Siz bəlkə təəccüblənmək sözünü yanlış başa düşürsünüz. Yəni o mənada ki, biz gözləmədiyimiz bir vəziyyətlə, situasiyayla qarşılaşaq. Bizim fantaziyamızı qabaqlayasınız. Söhbətinizi heç kəsmək istəməzdim. Çox özür istəyirəm. Hal-hazırda reklamlarda, reklamlardan dərhal sonra fikrinizi bildirərsiniz. Təşəkkür edirəm. Hal-hazırda ATV kanalında reklamlardır. Axşamınız xeyir olsun, əziz ATV telekanalının izləyiciləri. Yenidən sizi salamlayıram. Vine Show efirdədir və onu xatırladım ki, hal-hazırda yanımızda Ramina Abbasovadır və tamamlanmamış fikir var idi ki, mövzumuza geri qayda. Bu çarxa baxıram. Vine Show gülməli, həyəcanlı, şən. Hələ ki, oradanca həyəcanlını yaşayırıq. Biz gülməli görürük. İnşallah irəldə yəqin ki, olar. Ümid varam ki, dediyimiz irad da deməyək də, o bəndlərə irəldəki həftələrdə diqqətlə yanaşarsınız. Bəli, bəli, mən sizi başa düşdüm, anladım, çox hörmətlə yanaşıram, yəni ki, mənim üçün çox hörmət bir fikrimdir. Ola bilər, bəyənmirsiniz, çalışacağım daha uğurlu və yaxşı eləyim. Və mən bilməmişəm ki, mən liderdəyim səs verməkdən. Ona görə çox sağ ol, bütün mənim izləyicilərim, kim məni dəstəkləyir. Səs atır. Hamı böyük-böyük təşəkkürlər. Varın, sevirəm sizi. Görüşərik. Təşəkkürlər, sağ olun. Bir də mən bir söz əlavə edeyim Raminanı yola salaq. Təbii ki, səslər gözəldir. Sağ olsunlar, səslər göndərirlər. Arzu edirəm ki, o səslərə daha da layiqli vaynlar çəkməyi bacarasan. Bir də sözümüzü, iradlarımızı bildirəndə Ramina dedi ki, mənə kömək eləyiblər.
Mən də fikirləşdim ki, yarəb, buna kömək eləyiblər, belə bir vayn çəkib. Əgər kömək eləməsəydilər, sən nə çəkərdin? Bundan sonra diqqətli ol. Gələn dəfə mütləq özün çək, özün gəl. Təşəkkür edirik, Rəmina, sənə uğurlar arzuluyuruq sənə.